Salam değerli dostlar, bugünler çok maraqlı bir videoyla karşınızdayız. Yanımızda Namideyə, Yusif, her videoda bizim videomuzda olur. Ve çekildim yanında. Ve Mehriban xanım ve Meryem xanım var. Karşımızda gördüğünüz gibi tərəzi var. Ne tərəzi? Tərəzi. Bu kızıl tərəzisidir. Kızıl tərəzisi var. Bugün kızıl tərəzisi bize neye göre lazımdır? Neye göre? Neye göre? Bugün gramın bir kazan olacak. Gramın bir kazan. Yani hediyelerimiz var. Hediyenin gramın bir düz sizin olur. Hediye olsun. Bəli. Hər birinizdən aşağıdan bir saniyinizi ayırıb like etməyinizi xahiş edirəm. Like edin və gözəl fikirlərinizi bildirin. Like olan qazansın. Çox təşəkkür edirik. Görən nələrimiz var. Hədiyyəyə. Və bu arada getməsi gördüyünüz kimi arxamızda parfüm var. Parfümlərinizi tam güvənli şəkildə. Tam güvənli şəkildə. Otur danışmadan mən deyim, tam güvənli şəkildə ala bilərsiniz. Qalıcılığına zəmanət. Bəli, qalıcılığına zəmanət olan ətirlərimiz var. Buyurub Həzər Sonovda gəlib, baxıb ala bilərsiniz. Ne keçdi? Cək ispiyanır, hə? Əsas da orijinal ətirləri buradan gəlir. Sən mənim qabağıma çox keçirsən, amma mən bu boyda qaldım orada. Videomuza başlaya bilərik, xanımlar. Başlayaq. Birinci əl üstü eləyin. Əl üstü. Kim çıxdı? Birinci odur, ikinci odur. Hə, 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 elə şey yok. Hə, var, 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 var. Bu necə eləyirlər? Xəbərimiz yoxdur. Belə tutursan, bir də belə tutursan. Şöyle iki cürə, hə? İki cürə. Davay. 070 218 46 40 parfümlərinizi oraya yazaraq, bu nömrəmizə yazaraq. Əldə eləyə bilərsiniz, əldə eləyə bilərsiniz. Çox maraqlı bir hədiyəmiz var. İlk hədiyəmiz. Aha. Xanımların çox sevdiyi. Wow, özüm məni mən sevdiyim. Gördüyünüz kimi. Rafael'ı mən unutmalıyam da yani. İndi sizcə bu neçə qramdır? Komentlərdə yazın. Qramı sağ üstündə olmalı. Ama baxmadan yazın komentlərdə. Ayda tapa bilmədim ki. Sənə yaxın olan rəqəmi deyir. Bax, dəli. Bir mən sən deyirəm, bax bu ola bilər ki. Bir də mən baxam, bir də baxam. Elə belə. Mən 280 deyirəm. 280, Yusifdə. 150 deyirəm. 150-280. Çox maraqlı ola bilər. Və... Çığqı yazılır da, qızıdır bak. Çığqı, bak so. Bəli. Neçə dediniz siz? Neçə dedim? 150. 150-280. Əsə 150 alır. Baxdıq. 180. İlk hədiyəniz. Çox sağ ol. İkinci hədiyəmiz isə... Mən atacağım olsun, rahat olun. Burada prosta bunun içində yoxdur indi hal-hazırda. Gördüyünüz kimi qalib olan özü seçəcək parfümü. Və bu super hədiyyədir, çox bəyəndim. Ürəyində tutan nədir mi? Bu qramda həmişə çaşıram da mən. Ay Allah, çox heyecanlı. Dostlar zəng edir. 250. 250 qram. Mən şey etmək istəmirəm, nəsə demək istəmirsən. Çünki adamı çaşdırır, elə olur mu? 180 deyirəm məndə. Yenə 180-də durub 250, 180 və gedək, görək nə olacaq. 141. Bu da mənimdir ki, Məryəm xanım ikinci dəfə qalibdir və hədiyəmi budur. Hədiyəmi. Çox hədiyəmiz. Sağ olun, çox sağ olun. Yoxdur ya hədiyələr. Bəli, deyəsən hamısını sən qazırsın. İkinci, mən bilirsiniz də. Mən biraz özümü tərifləmiş kimi olmayayım amma. Bu dəfə qayb etmək. Bu dəfə... Fərqli bir hədiyə ilə qarşınızdayıq. Əslə sənlə də oynaya bilər ya. Yox, mən aparız onu. Yaxşı. Mən udmaq istəmirəm. Ooo, sizə ki, mən deyir, udmaq istəmirəm. Ooo. Vaaav, bunu udmalıyam. Bunu udmalıyam. Rafaela ilə dəyişək bunu. Bunu. Sən işlə xoşlayırsan da. Əslində xoşlayıram. Bu ilə doğuşan ilə gəlir. Baxın, görün neçə qramdır. Deməli. Dayandı, bir çaşdırırsan, və udmayım deyə eləyir. Yox, yox, yox. Bugün qalibi artıq Məryəm xanımdır. 80. 80 qram. Çox elə yerdən gəldi. Elə yerdən vurdu. Əslində çətindir. Bu lap çətindir bana. 80. Mişqalar çətin olur. Mişqalar bilinmir. 77. 77. Elə deyirsən ki, yaxın olsun. 80-dən çox olsa dursan. Yaxşı, okey, okey. 80 də olsa, 79 olsa yenə dursan. Mən də gireyim kameraya. 147. Bəli, yenə də təbrik edirik. Çox sağ olun. Bəli. Gel, gel, gel buradan da. Ama ürəyim dözməsin, bunu bəlkə sənə hədiyə eləyim. Al, al, al. Bəli. Çox ağır bir şey var. Ağır? Ağırdır ama yeməli bir şeydir. Yeməlidir. Yeməlidir, yeməlidir. Yeməlidir, çox ağır bir şeydir. Vav! Ben seviyorum.
Bunu sənə mən utsam da hədiyyə eləyəcəm, söz verirəm. Elə bildim qramını deyirsən. Biz muğam işləri bilmək sevirik. Bunu yəni sən utsam. Əgər qramcı varsa, komentariyalarda bildirsin nələri sevir, ən çox şirniyyatlardan. Və kim şirbürcüdür, onu da yaxsın, çünki özü şirbürcüdür. Şirlər güclü olur. Kiloya yaxındır, məncə. Çox ağır deyilə bilər. Bu çox çaşdırıcıdır, yəni. Həqiqətən bu çox çaşdırıcıdır. 5 kilo var o. Bəli. 5 kilo, 600. 600. Bəli, 600. Çox qəşəy. Çox həyəcanlıyam. 490. 490. Elə vurur ki. 490, 600. Mənə neydi, bax. Ay Allah. 690 etdi. Bəli, 600 kim demişdi? Mən. Bəli, təbrik edirəm. Təbrik edirəm. Təbrik edirik. Çox sevindim, çox sevindim. Təbrik edirəm. İndi bəli, indi Məryəm xanım. Məryəm xanım. Mən çıxdım. Bu dəfə şey. Bəli. Siz gəlirsən yenə olsa bir oyun. Atalar üçdən deyib. Da 3 dəfə uddum. Sənin şansın var, sənin şansın var. Yaxşı hədiyyə qoymursan. Orxan, sən bütün hədiyyələr super seçin sənə. Vay! Bəli. O da mənim. Sizsə bu neçə qramdır? Birinci mənim. Mən də ürəyimdə bir rəqəm tutum. Hə, mən hesabladım. Bir dəqiqə dayan. Biraz təcrübəm vardı işlərin ona görə. 180. 180? Bu mənimdir qardaş, indidən deyirəm. Burada ən azı 350 qram cipsi var. Gəl. 350 qram. Mario. Mario. Ay, qardaş. Nəsə demişdin? Mən 180, o 300 demişdim. Bəli, cipsi. 319 qram oldu və qalib. Təbrik edirəm. Yusif bir dənə udmalıydın da. Mehriban xanıma indi Yusif gest eləyəcək, özü çıxıb gedəcək. O, özü üçün gest eləmək istəmişsən. Yığıram, hələ. Mən gest eləyib özüm gedirəm, mənə lazım eləyəcək. Fatih eləyəcək. Gəl, gəl. Görəyik, biraz yığım da. Çox maraqlı bir şey olacaq bu dəfə. Mən gəldim. Çox maraqlı bir hədiyə olacaq. Xanımların, bəylərin xoşladığı bir şeydir. Xoşladığı deyəndə bu lazım olan bir şeydir. Yalnız. Baxın. Vaaav, bu mənlikdir, bu mənlikdir. Bəli, elidir. Necə hədiyələr seçmişsən, ha? Super damısı. Xanımlara da bu lazımdır, bəylərə də. Super, əla. Amma arxası tərəfindən baxmadan belə baxa bilərsiniz. Deyirəm sən, bir dəqiqə deyəcəm, bir dəqiqə. 650-dir. 650? Hə. 650. Ya 450, ya 650, 650 deyirəm. Mən deyirəm bu 750 qramdır. 650, 750 bəli. Və getdik. Mən də baxım. 550, 9 qram. Kim idi? 650. Doğrudan. Təbrik edin. Yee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 e
tərəfimə qoyur. Həmən tərkələ vur. Bəli. Növbəti hədiyyəmi çox maraqlı bir hədiyyədir. Vav, Məryəm. Vav, ən sevdiyim. Məlinik, Məryəm. Siz səbə nəsə qramdır? Bu, lap azdır. O biri kimidir, bax, bunun kimidir. Mən görürəm. 60 deyirəm mən. 60 qram. 75. Əlasən, mən deyirəm. Sən belə bölüşə. Mən də bölüşə bilərdim. Həştətdə qram. Mən neçə dedim? 70. Yox. Yox. 75 Mehriban oddur. Bəli, həştətdə qramla Mehriban xanım. Sən ancaq yeməkləri olursan. Tam bir buğadır. Tam bir buğadır. Mənim hədiyələrimə baxın. Məryəmin hədiyələrimə baxın. Məndə ancaq, nə bilim, şampundur. Lazımdır şeydir. Allah, mən çıxıram. Mən çıxıram. Özə Y vitamini zad var. Hə, mən odum. Məryəm xanım. Mən çıxıram. Bəli, çıxıram. Yeməli bir şey gəlir. Elə bildim başları qarışacaq qarşına. Yeməli bir şey gəlir. Uğurlayırıq buradan evdə. Yeməli bir şey, Mehriban, ud. Onu ud, Mehriban. Hayır. Yeməli bir şey deyəndə gözlərim şişir da. Vav! Süper, kurasan. Fikirləşmişsən, bilirsən elə bir. Kurasan. Həqiqətən heç birisinə xəbərimiz yoxdur, amma elə bir seçilib də. Çox gözəl seçib. Bunu tutuzdur. Çok bunu tutuzdur, çox xahiş edirəm. 190. 700 qram, ha? Yox, 190 bu. 185. Aha. 185 sən tutdun, mən sən deyirəm. Yaxın deyil, mən sən 100 var, bu çoxdur. 200 qrama yaxındır. Neçədir? 320 qram. Bəli, təbrik edirəm. 5 qram unutdum. Mən gələm. Mehriban, Məryəm xanım, buyurun. Bugün xoşbəxtsiniz. Bugün həqiqətən iki dənə də amma. Bayramı idi. Hədiyəlidir. Sənə iki dənə. Üç hədiyə birdən xanımlara. Nədir üç hədiyə? Üç hədiyə birdən. Yox, qardaşım. Qardaşım. Yox.
Razı değilim. Niye ki? Razı değilim. Bir dakika. Esas hanımlar. 15-13 hediye birden. Vaaay. Bəli, 3 hediye. 3 hediye etsem, ben de batıram barış. Gel, gel, gel. 3 hediye, sonunda 3 hediye birdendir. Super fikir. Ve budur. Demek bir şey. Ben indiden deyirəm, hansını mən götürəcəm. Hamsın, hamsın. Hamı bilir ki, ətrafım, mən dark chocolate çox sevənəm. Ona görə bunu mən götürəcəm. Elə yoxdan hamısı səndi. Budan hamısı səndi. Hamısı məndir. Yoxsa bölərik də. Kimisisə bölər də. Yaxşı, yaxşı. Davay. Amma belə əlinizə qaldırmadan baxın. Bir dənə belə 1 saniyə. Prosta elə. Bəs elədi. Bəs elədi. Və bəs elədi. Deyin, seçin. Zəhmət olmasa birinci kim deyir? 350. 350 yoxdur. Çox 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 çox. Yan fikir dəyişin. Mən sizə deyəcəyəm. 380. 380. Aha. 400. 400. 515. Niyə görə 515 qardaş? 15 nədir daha? 515. 400. 400. 400. 380. Qardaş. Sonda. Bir dənə, bir dənə elədi. Amma Yusif, mən inanıram ki, burada Mehriban xoşladığı bu idi da. Yəni biz demişdik. Məryəm, Məryəm. Sən istəsən, barter eləyir. Dəyişir. Bununla, yox. Hamısı gözəldir. Bununla 3 dənə bunu verib, bir dənə Rafaella ilə dəyişə bilər. Vaa, o qədər sevirsən Rafaella ilə. Rafaella ilə sevirəm. Yaxşı, sən təbrik edirəm. Bu da mənim hədiyələrim. Bu hədiyələrim, təbrik edirəm. Bu da bizim yığdığımız hədiyələrim. Bəli. Məncə bunu Yusif bəy, Məryəm xanıma verdi. Təşəkkür edirik. Boynuna qoydun. Bir də sən özün. Sən sevdin. Aparınızı qal. Mən. Bəli. Bəli, sən qalışaqdın. Təşəkkürlər. Təşəkkür edirəm. Və məncə video çox da uzun olmasın, amma bu bizim ilk videomuzdur. İnşallah daha yaxşı videolarla qarşınızda olarıq. Və bu arada qeyd etmək istəyirəm ki, parfüm mağazamız açılıb. Hər birinizi burada gözləyirik. Buyurun, gəlin, orijinal parfümlərinizi alın. Və aşağıdan da əlaqə nömrəmizi əlaqə nömrəmizi əlaqə saxlayıb gələn ətirlərinizi ala bilərsiniz. Bir daha təşəkkür edirik ki, videomuza qonaq oldunuz. Həqiqətən çox xoş oldu. Təşəkkürlər, bizə də çox maraqlı. Gözəl fikirlər bildirin dostlar, həqiqətən də kommentlərdə də gözəl fikirlərinizi gözləyirik. Gözləyirik. Hər birinizə təşəkkür edirik. Gələn videolarda. İzləyənlərə də təşəkkürlər. Görüşərik. Sağ olun. Bir dənə şey çəkək. Başlığa da belə. Yox, elə yox. Tam üstünə yıxsın onu. Başdırmayın da mahalını. Onsa sen ne diyorsun? Gel sen de onu tut. Gel biz de daha. Sen de bunu tut. Ha, sabırlan. Mimika da vereyim.